Değerli izleyiciler, Kanal 13 efirinden sizlere salamlıyorum. Efirde ben Şamil Ümit sizinleyim. Konağım Cumhuriyet Halk Partisi'nin sədri Bədrəddin Quliyevdir. Bədrəddin Bey, hoş gördük sizi. Hoş gördük sizler ve kanal izleyicilerine selamlar olsun. Teşekkür ediyorum Bədrəddin Bey. Bədrəddin Bey, son günler Qarabağda ermeniler daha da aktivleşip, Müdafiye Nazirliğinin yaydığı məlumata göre Şuşada, Xocavənddə, Xocalıda ermənilər fortifikasiya quruqlarını quraşdırmaq cəhdlərinin qarşısını alınıb. Bölgədə nə baş verir? Ermənilər yenidən müharibə mi istəyir? Bu, ümumiyyətlə, baş verənlər nədən xəbər verir? Ermənilərin əsas məqsədi ondan ibarət ki, Dağlıq Qarabağ məsələsində beynəlxalq səviyyədə diqqət mərkəzi bir region artıb. Bölgədə sülhlə bağlı danışıqlar intensivləşib və sülhə getmək yolunda prosesləri daha da sürətlənib. Burada Amerikan variantı var. Amerika, ümumiyyətlə Avropa, Brüssel modellərində Azərbaycanın ərazi bütövlüyünün tamamilə tanınması və faktiki olaraq paket həlli olaraq Qarabağ məsələsini həll etmək istəyirlər. Çox təəssüf ki, Rusiyanın vasitəsilə, Rusiyanın istəyi vasitəsilə prosesin uzadılması, münaqişənin daha da gücləndirilməsi və beynəlxalq danışıqlar səviyyəsi ərəfəsində hadisələri daha da gərginləşdirmək və diqqəti bu əraziyə yaratmaq Rusiyanın burada daha da güclü olmasını bölgədə ümumiyyətlə özünün ümumiyyətlə əvəz edilməz bir qüvvə kimi varlığını saxlamaqdan ötünür. Orada gərginlik davam edəcək. Qarabağdakı hərbi sənaye kompleksinin tabiçiliğinde olan separatçı kuvvetler ümumiyyətlə onlar Rusiyanın nəzarətindədir. O kuvvetler bakmayarak ki 9 noyabr bəyannaməsindən sonra 2020-ci ildən sonra oradan separatçı kuvvetler çıxarılmalıdır. Ermənistan ordusunun kuvvetlerini oradan 4 döküntüləri oradan çıxarılmalıdır. Çox təəssüflər olsun ki Rusiya orada ermənilərə silah sursat yığmağla bu prosesi tamamilə uzatdı. Və orada faktiki olaraq müharibə vəziyyətinə gətirib, istəyir Xocavənd istiqamətində, istəyir Şuşa istiqamətində, istəyir Xocalı istiqamətində vəziyyətin gərginləşməsi 12 iyun ümumiyyətlə Amerikan vasitəçiliyi ilə Azərbaycan və Ermənistan nümayəndə heyətlərinin görüşünün qarşısının alınmasıdır. Böyük sülh sazişinə gedən yolda bu prosesləri daha da gərginləşdirilməsidir. Rusiyanın istəyi ondan ibarətdir ki, ümumiyyətlə Ermənistan Azərbaycan sərhədinə faktiki olaraq Avropa missiyası yox. Ermənistan ümumiyyətlə sərhəddə ruslar özləri nəzarət eləsin. Gələcəkdə Meqri istiqamətindən Zəngəzur koridorunun açılması, dəmir yollarının açılması, orada Rusiyanın federal kəşfiyyat qüvvələrinin olması, həm burada öz varlığını saxlamaqla, o koridora nəzarət etməklə, bütün yüklərə, bütün proseslərə nəzarət edilmək. Dolayısıyla həm Ermənistanda və Azərbaycanda faktiki olaraq bu bölgədə Cənubi Qafqazda münaqişə vəziyyətində saxlayıb istənilən və hadisələrə təsir edib gərginliyi yarada bilsin və orada millətləri üz-üzə qoya bilsin. Yəni faktiki olaraq çox ağır bir dövrə gedirik. Baxmayaraq ki biz yenidən müharibənin indi biz yarımçıq qələbəmizi çalsaq da işğal altında olan rayonları alsaq da düzdür, Qarabağın, Xocavənd, ümumiyyətlə, biz Hadrutun bir hissəsini, ümumiyyətlə, Xocavəndin bir kətlərindən, biz Ağdərə istiqamətindən, bütün o müəyyən bir hissələri götürsək də, su qovuşandan tutmuş hamısın. Vaxt ondan vardı, Şuşanı qaytarsaq da, indi Laçınlıdır, Kəlbəcəlidir. Biz bu istiqamətdə Füzulisidir, Cəbrailisidir, Qubadlısıdır, yəni bu Ağdamıdır. Bu ərazilərdən biz işğaldan azad eləsək də amma Xan kəndimiz işğal altındadır. Yəni bizim Xocalımız işğal altındadır. Bizim o Ağdərəmiz indi Xocavəndimiz işğal altındadır. Ümumiyyətlə bu prosesləri biz imkan vermirlər ki bu prosesi axıra qədər apara. Və ölkə daxilində və xaricində də əksəriyyət qüvvələri 5-ci qalan elə Rusiyanın ümidlərini bağlayıb. Amma Rus nə qədər ki bu regiondadır, varlığıyla proseslərin dinamik inkişafını getmək istəmir. Və ona görə də Rusiya tərəfi bu cəmiyyətdə, bu proseslərdə getdikcə vəziyyəti gərginləşdirmək istəyir. Və Azərbaycanda uzun müddət burada qalanmağı ilə bağlı həm siyasi nöqtəyə baxımdan, həm siyasi iqtisadi nöqtəyə baxımdan, hətta Azərbaycanın bütün təsir çaqlarını öz nəzarətində götürmək istəyir. Və gələcəkdə əgər dəmir yolları açılacaqsa, bütün kommunikasiyalar açılacaqsa, hamısını öz nəzarətində götürüb.
Məsələ ondadır ki, Rusiyanın bu addımları, bu proseslərin aparılmasını, beynəlxalq səviyyədə erməni lobbisinin ora cəlb olunması, Avropadakı qüvvələrin ora cəlb olunmasını istəyir. Yəni, məsələ ondadır ki, burada da indi son dövrdə biz qayıtmışıq 91-ci ilin dövrünə. Yenə ermənilər Qarabağda miting eləyir, yenə beynəlxalq aləmlə, Azərbaycana baxmayaraq ki, biz Laçın keçid məntəqəsinə ermənilər gedir gəlir, amma fakt odur ki, o ermənilərin arasında hansı pasportlar var? O ermənilər kimin vətəndaşıdır? Yəni, erməni tört-tökündə, erməni hərbiçilər orada olurlar, separatçılar orada olurlar. Biz beynəlxalq səviyyədə, Xarici Nazirində açıq şəkildə Ermənistan tərəfindən razılıq məsələləri ona qoyublar ki, birinci erməni tört-tökündə qüvvələri buradan silahlı qüvvələri bölgədən çıxarılmalıdır. Və yaxşı bu çıxartmırsınızsə, orada ziddiyyət yaradırsınız. Ziddiyyət yaradanda və beynəlxalq səviyyədə ümumiyyətlə Azərbaycanın daxilişinə qarışırsınız. Biz nətər sülhə gedə bilərik ki, bizə müharibə elə eləmişik, ərazilərimizi darmadağın dağıtmışsınız, sonra da rusları da almışsınız yanınıza, gəlib durmuşsunuz burada, nə qoşunu çıxadırsınız, nə də ərazini tərkib, nə də Azərbaycan vətəndaşlığını qəbul edirsiniz. Bu necə sülhdür? Qədərədin bəy, qeyd etdiniz ki, iyunun 12-sində Vaşinqton görüşünə qədər Rusiya bölgədə gərginlik yarada bilər. Hazırki situasiyada Azərbaycanın adekvat tədbirləri nədən ibarət olmalıdır? Antiterror əməliyyatlarına ehtiyac var mı? Antiterror əməliyyatlarına, yəni qəti mövqə qoyulmalıdır. Biz prosesin yenidən uzaldırma dövrü təzən ortalığa çıxır. Sanki elə bir ki, o ATƏT-in minis qrupları üzvlərinin arasında danışıqlar gedirdi. 3 ildir ki, elə başlayıb danışıqlar getməyə. Dövlət başına, Parisdən nazirlər səviyyəsində, burada maraqlı tərəflər. İstəyir o, Vaşinqton görüşü olsun, Moskva görüşü olsun, Brüssel görüşləri olsun. Fakt ondan ibarətdir ki, formatın forması dəyişir, mahiyyət qalıb ortada. Yəni, məsələ ondadır ki, Vaşinqton görüşündə də sülhə məcbur etmə əməliyyatı keçirilir. İndi Azərbaycan tərəfi görüş ərəfəsində oradakı bütün separatçı qüvvələrə amunisiya verir ki, silahlarını yerə qoysunlar və amunisiyayla Vaşinqton görüşünə gedəndə və dövlət departamenti səviyyəsindən çox şiddətli formada bu diqqətə alındı və nəzərə alındı ki, Azərbaycan bundan artıq humanitar addım atmaq olmazdı. Amma onun qarşılığını almaqdan ötürü o görüşü Amerikanın da mövqeyi ortalıqda olandan sonra, Qərbin də mövqeyi orada olandan sonra, Avropanın özünün də bu humanizmi nöqtəyə baxımdan böyük sülhə getməklə, böyük sülh sazişinin imzalanmasını bunu Azərbaycan yüksək qiymətdir. Çox təəssüflər olsun ki, buna baxmayaraq yenidən Rusiyanın kəşfiyyat sisteminin əli ilə, yəni ümumiyyətlə erməni lobbisinin Avropada olan qüvvələrinin bölgəyə ələbə Avropadan xüsus olaraq müşahidəçilərinin gəlinməsi, indi ümumiyyətlə daha da Ermənistan daxilindəki bu proseslərə cəlb olunması, müşahidə missiyasının sayının artırılması, Ermənistan daxilindəki və Qarabağdakı Rusiyanın hərbi sənayenin kompleksinə bağlı olan qüvvələr təxribatı artırmalıdır. Və bu təxribatın qarşısını almaqdan ötürü tərəflərə diplomatik nöqtəyə baxımdan məlumat verib Azərbaycan antiterror əməliyyatını aparmalıdır. Yəni